Bakı-Quba yolunun Hacı Zeynalabdin Tağıyev qəsəbəsi ərazisində yol nəqliyyat hadisəsi baş verib. 39 BB 240 dövlət nömrə nişanlı KAMAZ markalı avtomobili ilə 10 TM 685 BMW markalı minik avtomobili toqquşub. Nəticədə bir ailənin üç üzvü Quliyev Natiq Akif oğlu, Quliyeva Təranə Hüseyin qızı, Quliyev Həsən Natiq oğlu müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıblar. Yaralılar Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasının reanimasiya şöbəsinə yerləşdiriliblər. Qeyd edək ki, xəsarət alanlar 2-ci Qarabağ müharibəsi şəhidi Quliyev Namiqin ailə üzvləridir.